Bəzən arzularımız taleyimizi, gələcəyimizi təyin edir. Bəs sənin ən böyük arzun nədir? Yol ayrıcında qalsaq belə, hər zaman bizi ruhdan düşməyə qoymayan qəhrəmanlar peyda olur. Sən də o qəhrəmanlardan biri olmaq istərdinmi? Sən də hər kəsə faydalı olmaq, tanımadığın insanlara öz doğman kimi qayğı göstərərək onların güvənc yeri olmaq istərdinmi? O zaman nə oturmuşsan, arzularının ardınca get. Zaman zaman müqəddəs peşəsini sənə əmanət qoyan insanlardan mənəvi güc al. Eyni cığırla, onun qoyduğu izlərlə xəyallarına doğru addımla. Zirvələri fəth etmək üçün günəşlə birlikdə oyan. İradəni ortaya qoy. Səni gözləyən imtahanlara əzmlə, qürurla hazırlaş. Və o gün məqsədinə çatdığın zaman anlayacaqsan ki, indi daha şərəfli və məsuliyyətli mərhələ səni gözləyir. Bu mübarizənin ağırlığı sənə güc gələ bilməz. Çünki bütün maniyələri dəf edə biləcək məqsədin, amalın və ən əsası qəlbində vətən sevgisi var. Boş yerə deməyiblər, bütün şərəfli həyat hekayələri bir-birinə bənziyir. Biz asayişimizi, rahat və təhlükəsiz yaşamağımızı ölkəmizin dörd bir yanında onlara etibar eləmişik. Daxili İşlər Nazirliyi.